Selam değerli izleyiciler, her birinizi selamlıyorum. Yeni bir video ile yeniden karşınızdayım. Bu defaki videomda toylardan danışacağız. Toyların yeniden bağlanması gündemdedir. İlk olarak video çekmezden önce bu videonu beğenin ki, bu video daha çok insana çatsın ve daha çok insanın bu videodaki məlumatdan haberi olsun. Eyni zamanda kanala abone olun ki, biz video atan zaman size dərhal bildiriş gelsin ve siz en son yeniliklerden haberdar olabilirsiniz. Bəli izleyiciler, artık toyların yeniden bağlanması gündeme gelip, bəzi məlumatlar yayılıb toyların bağlanması ilə bağlı. Düzdür, bunu operativ qərargah rəsmi olaraq münasibət bildirməyib, ancaq yaxın günlərdə toyların bağlanması ilə bağlı yeni qərar veriləcəyi deyilir. Bilirsiniz ki, artıq delta virusu sürətlə yayılmaqdadır və qonşu ölkələrimizdə xeyli sayda delta virusuna yoluxmalar qeydə alınıb. Eyni zamanda ölənlərin sayı da kifayət qədərdir. Dünənə Rusiyada 800 nəfər delta virusundan dünyasını dəyişmişdir. Bu da kifayət qədər böyük rəqəmdir. Artıq Rusiyada 800 nəfər dünyasını dəyişib Delta virusundan və ondan mutasiya olmuş Delta Plus virusundan artıq 800 nəfər dünyasını dəyişib. Eyni zamanda yoluxanların sayı da hər gün kifayət qədər artır. Eyni zamanda Azərbaycana da bu virusun keçmə ehtimalı böyükdür. Mütəxəssislər bildirirlər ki, bu virus avqust ayında özünü göstərəcək və buna görə də artıq həyəcan təbili çalınır. Rusiyada kifayət qədər ölüm hadisəsi qeydə alınıb. Eyni zamanda Rusiyada vaksinasiya prosesi də sürətlə davam edir. Ancaq vaksinasiya prosesi davam etsə də həmin bu delta virusu sürətlə yayılmağa davam edir. Eyni zamanda vaksin vurdurmuş şəxslər də delta virusuna yoluxurlar. Bu da deməkdir ki, artıq istehsal olunan vaksinlər delta virusuna qarşı öz effektivliyini itirib və heç bir işə yaramır. Eyni zamanda Amerikalı mütəxəssislər də yeni bir məlumat ilə sürüblər. Həmin istehsal olunan vaksinlərin tərkibində vəhşi heyvanların genlərindən istifadə olunduğunu əks etdirən bir məlumat paylaşılıb və bu da insanları dəhşətə gətirir. Bir çox məlumatlar yayılıb internetdə, sosial şəbəkələrdə, ancaq hələ ki Azərbaycanda operativ qərargah bununla bağlı hər hansı bir rəsmi açıqlama verməyib. Eyni zamanda toyların bağlanması ilə bağlı yeni məlumatlar yayılıb və avqust ayının 10-undan etibarən toyların bağlanılması kimi məlumatlar yayılıb. Operativ qərargah buna rəsmi olaraq münasibət bildirməsə də, artıq Azərbaycanda delta virusuna qarşı tədbirlər görüləcək. Çünki artıq qonşu ölkələrimizdə kifayət qədər yoluxma var və Azərbaycana da bu virus mütəxəssislərin fikrinə görə, həkimlərin fikrinə görə yaxın zamanlarda gələcək və yaxın zamanda bu virusa yoluxanların sayı kifayət qədər ola bilər və bu virusa yoluxanların sayının qarşısına alınması çox çətindir. Bunu Rusiyada da, İranda da görürük. Artıq bu virusa yoluxanların sayının azaldılması qeyri-mümkündür və ölüm sayıları da bu virusa yoluxanların sayında daha çoxdur. Delta virusu ölümcül virus hesab olunur və yoluxduğu zaman həm digər insanlara daha tez yoluxur, həm də ölümü daha tez artırır. Bəli, əziz izləyicilər, avqustun 10-dan etibarən toyların bağlanılması kimi məlumatlar yayılıb. Təbii ki, operativ qərargah buna rəsmi olaraq münasibət bildirilməyib, Toylar hazırda davam edir və bir sıra məhdudiyyətlər çərçivəsində toyların keçirilməsinə hələ ki icazə verilir. Təbii ki, toylarla bağlı hər hansı bir məlumat daxil olarsa, rəsmi bir qərar verilərsə, təbii ki, kanalımızda video paylaşaraq sizə məlumat verəcəyik. Hələlik isə toylarla bağlı hər hansı bir dəyişiklik yoxdur. Ancaq sosial şəbəkələrdə və eyni zamanda mütəxəssislərin fikrinə görə 10 avqustdan toyların bağlanılması kimi mövzular gündəmə gələ bilər. Bu da səbəb olaraq göstərilir ki, delta virusunun qarşısına alınmağına görə. Eyni zamanda əgər delta virusu Azərbaycanda qeydə alınarsa, bu virusa yoluxanların sayı artarsa, o zaman təbii ki, bir sıra məhdudiyyətlər yenidən qayıdacaq. Açıq havada maska taxmaq, toyların ləğvi və s. kimi məhdudiyyətlər yenidən qayıdacaq. Bu qədər əziz izləyicilər, videonu yekunlaşdırıram. Növbəti videomuzda görüşmək ümidi ilə. Bu videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik özünüzdə müayət olun.